Soruşur ki, dua edərkən əli üzə çəkmək olar? Peyğəmbər sallallahu aleyhi ve sellem dua edəndə əlləri qaldırıb. Bu sabit olub yoxsa yox? Olub ki, əlləri qaldırıb. Və hətta hədislərdə gəlib ki, buna şövq edir. Ki, dua edəndə əllərinizi qaldırın. Hədislərin birində deyir ki, Allah subhanahu ve teala həya edib o insan ki, əlini açır, əli açır. Deməli, əl açmaq gəlib, buyurulub, dua edir və Allah həya edir o insanın duasını boş qaytarmağa, yəni cavab verməməyə. Sən əl açıb dua edirsən, Allahumma, Allahumma inni əsəlukə, kədə və kədə düzdür, səndən istəyirəm, əl açıb. Allah həya edir sənin duana cavab verməməyə. Bu sabit olub. Amma dua etdikdən sonra əlləri üzə çəkmək, Peyğəmbər sallallahu aleyhi ve sellemdən bir neçə, iki yaxud üç hədis varid olub. Hədislərin hamısı zəifdir. Zəif hədislə də əməl edilmir. Əgər sabit olsaydı, səhi isnadla Peyğəmbərimizdən sabit olsaydı, onda biz deyərdik ki, var. Lakin o hədislərin hamısı zəifdir. Necə ki, Şeyxülislam İbn Teymiyyə rahimahullah bu barədə deyir fətavasında. Deyir ki, o hədislərin hamısı zəifdir. Ona görə etmək sünnəyə müxalif olmaqdır. Sünnə əlləri qaldırmaqdır. Amma əllər üzə çəkmək şəriətimizdə yoxdur. Allahu ələm.